Bu mövzu sizə dedikodu, qeybət gəlməsin. Əslində Azərbaycan hakimiyyətində oturan vəzifəllərin iç üzüdür, ifşasıdır, Əliyev rejiminin əxlaqsız üzüdür, gerçəyidir. Ağstafa rayon icra hakimiyyətinin başçısı, yenə Azərbaycan partiyasının gənclər birliyinin keçmiş sədri Seymur Orucov, AzTV-nin aparıcısı Ayda Mustafaeyva ilə sabahları evlənir. Toy mərasimləridir. Ağstafa rayonunun icra hakimiyyətinin başçısı Seymur Orucovun kim olduğunu, hansı şəxsiyyətə məlik olduğunu danışmağa əlavə məlumatlar verməyə heç ehtiyac yoxdur. Çünki o, Yapın içərisindən çıxmış Gənclər Birliyinin əxlaqsız bir simasızlar və quldurlar partiyasının gənclər üzünün başçısı olubdur və onun etdiklərinə görə İlham Əliyevin dalını yaxşı qoruduğuna görə onu icra hakimi vəzifəsinə təyin edibdir. Bəs onun evləndiyi Ayda Mustafaeva Az TV-nin aparıcısı kimdir? Necə olur ki, İcra Bacının qoyununa girə biləcək qədər yaxınlaşır. Elə bilisiniz ki, sevgi məhəbbətdir. Xeyr, Ayda Mustafaeva Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin keçmiş sədri Cavid Qurbanovun saxladığı olub və hələ də davam edir. Dədiyim kimi bu mövzu dedikodu, qeybət kimi gələ bilər şəxsi məsələdə kimi gələ bilər. Lakin başımızda oturanlar indi sizə verəcəyim informasiyalarla da biləcəksiniz ki, hansı əxlaqın sahibidir və İlham Əliyev kimləri vəzifələrə gətirir. Cavid Qurbanov öz saxladığını Səmir Orucova ərə verir. Bundan sonra Yap gənclər birliyinin sabiq sədri, hazırki icra başçısının təkcə arvadı olmayacaq Aida Mustafaeyeva, həmçinin Cavid Qurbanovun saxladığı olmaqda davam edəcək. Mən indi sizə Azad Sözə verilən faqları, informasiyaları səsləndirəcəm. Aida Mustafaeva əvvəllər o saytda, bu radioda işləyir, işləyir. 2017-ci ilin yanvar ayında Azərbaycan Dövlət Televiziyasına, AzTV-yə gəlir, xəbərlər proqramının aparan aparıcısı. Bildiyiniz kimi, Azərbaycanın nazirlər, məmurlar da AzTV-ni izləmək məcburiyyətindədirlər dövlət kanalıdır. Və o zaman Cavid Qurbanov Ayda Mustafaevaya bir könüldən, min könülə vurulur. Baxmayaraq ki, Cavid Qurbanov eyni zamanda prezident ailəsinin qohumu Ayda Qasımova ilə də evli idi. Lakin bu şərəfsizlər biri ilə evli olur, başqalarını saxlayır, hətta oğlan da saxlayırlar kişilər. Adlarını kişi qoyanlar. Yəni isə mövzudan kənara çıxmayım. Cavid Qurbanov Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən çıxdıqdan və Azərbaycan Respublikası Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyində müavin vəzifəsinə gətirildikdən sonra söhbət 2020-ci ilin may ayından gedir. Eyni zamanda AzTV-də işləyə-işləyə ayda Mustafa Evanda Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə işə kimi gətirir may ayında. Bunlar onsuz da öyrəşiblər prezidentin köməkçiləri. Ədalət Vəliyev öz saxladığını Ədliyyə Nazirliyindən 2019-cu ildə özü prezidentin köməkçi vəzifəsinə gətirilərkən özü ilə prezident aparatına gətiribdi. Və yaxud da başqa bir köməkçisi Zeynalan Nəğdəliyev öz saxladığını yenə prezident aparatında öz şöbəsində sektor müdiri edibdi. Və yaxud da başqaları və başqaları. Bunlar çoxdular. Cavid Qurbanov Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin mavini olduğu müddətdə ilk olaraq Ayda Mustafaev və bu nazirliyin tabeliyində olan Astelecom Məhdud Məsuliyyətli Cəmiyyətinin Kommersiya Departamentinin İctimaiyyətlə Əlaqalar üzrə Menecer vəzifəsində çalışır üzerindən bir ay keçmir. İyun ayında Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyində olan Bakı Telefon Rabitəsi MMC-nin İctimaiyyətlə Əlaqələr üzrə Baş Mütəxəssisi vəzifəsində çalışır. Həm AzTV-dən maaş alır, aparıcılıq eləyir, həmçinin də Nazirliyin tərkibində olan bu MMC-də müftə maaş alır və həmçinin Cavid Qurbanova daha yaxın olur. Cavid Qurbanovla Aidan Mustafaevanın münasibətlərindən xəbərdar olan yaxını bildirir ki, aralarında son zamanlar mübahisə olurdu ki, "Bəs mənim adım təmizə çıxmalıdır. Mən kiminləsə evli olmalıyam." Və Cavid Qurbanov onu Axıstafa rayon icra hakimətinin başçısı Samir Orucovla tanış edir və sabahlarda toy mərasimləridir. Seymur Orucovun özünün də xəbər var, çünki o İlham Əliyev kimi özü də gözüyünlə görəndi. Yaşadıqlarını, gördüklərini və ona deyilən sözləri İlham Əliyev kimi peysərinə atandır, qəbullanandır. Yaşasınlar, nə deyirəm ki, öz həyatlarıdır. Amma İlham Əliyev çıxıb xalqın qarşısında ailə əxlağından, mənəviyyatından danışmasın. Bu həyasız özünün təyin etdiyi vəzifəllər əxlaqsızların böyükləridir. Onu da qeyd etdim ki, Səmir Orucov bundan əvvəl başqa biri ilə də evli olub. İqtisad Universitetinin sabiq rektoru və keçmiş deputat Yapçı Şəmsəddin Haciyevin qızı Çeşmi Haciyeva ilə əvvəllər ailəli olubdu. Bir müddət əvvəl Səmir Orucov öz arvadından boşanıbdı. Çünki qızın atası Şəmsəddin Haciyev artıq deputat deyim. Yap mənəviyyatı bax budur. Videolarımızı vaxtında izləmək istəyirsinizsə YouTube kanalımıza abunə olun.